Belə düşünülür ki, əgər növbədən kənar parlament seçkilərinə gedilərsə və təkrar dəstəklənərsə, konstitusiya dəyişikliyinin gedilməsi prosesi də bir qədər sürətlənə bilər. Yox, Ermənistanda parlament seçkilərinin konstitusiya dəyişiklikləri, bu Ermənistan haqqında siz çox optimist və çox yaxşı fikirdəsiniz. Ermənistanda konstitusiya dəyişiklikləri Paşinyanın voluntarist seçimindən asılıdır. Paşinyan istəsə konstitusiya dəyişiklik edəcək, amma dəyişiklik ediləcək, buna narahat olmayın. Çünki Paşinyan bilir ki, Ermənistanda revanşizm yeni müharibə deməkdir. Yeni müharibənin zəngləri artıq çalınır. Ermənistanın silahlanması, qısaçılıq, revanşizm, neonatsizm, özülməzlik, sərhəd bölgələrimizin artıqca tutulması və Azərbaycanın səbrinin yoxlanması. Şəxsən mən bu müharibəni istəmir. Azərbaycanda heç bir istəmir. Amma nə edək ki, bizim başımız quruculuqla, rekonstruksiya, renovasiya ilə qarışanda bu balaca Quimplen Paşinyan hələ də gözəlini götürdüyü vədləri yerinə yetirir. Dünyanın gərdişinə baxın ki, dünya varsa heyət göndərməyi düşünür. Müxtəlif elmi nanotexnologiyalarla araşdırma aparır. Biz isə fikirləşirik ki, görəsən Paşinyan axşam yatıb səhər nə edəcək. Ona görə Paşinyan düşünürəm ki, konstitusiya dəyişikliyi Paşinyan hakimiyyətinin əslində arxontluğudur, yəni bel sütunudur. Çünki Ermənistan konstitusiyasında olan revanşist və Azərbaycana qarşı anneksiya tələbinin legitimləşdirilməsi Ermənistanı mütləq həmişə sürəkli olaraq müharibə qorxusu altında yaşamağa vadar edəcək. Və Paşinyan bu konstitusiyada indi yox, bir müddət sonra. Ona vaxt tutmaq havası kimi lazımdır. O, müsul müqaviləsini imzalamaq istəmir. Onun nə dediyinə inanmayın. O deyir ki, sülh müqaviləsini indi imzalayacaq bir ay sonra yalandır, ağ yalandır. O sülh müqaviləsini imzalamamaq üçün əlindən gələn edir. Konstitusiya dəyişikliklərində bu oyunda bir tərkibsizdir.